CV yazmaq sənlik deyil, yaxşı xəbərim var. Artıq sən yazmayacaqsan. ChatGPT sənə özünə uyğun CV yazır. Tək lazım olan şey düzgün promptdur. Məsələn, belə yaz. Mən kompüter mühəndisiyəm. 3 il backend təcrübəm var. Python və Java bilirəm. Şirkətlərə göndərmək üçün peşəkar CV hazırlamaq istəyirəm. Sadə, qısa və diqqət çəkən stil olsun. 15 saniyəyə sənə hazır cavab, strukturlaşdırılmış CV gəlir. Həm də istəsən motivasiya məktubu da yazır. Hətta işə götürənə xüsusi uyğunlaşdırılmış CV üçün belə yaza bilərsən. Bu vakansiyaya uyğun CV yaz. Backend developer. ITB Tekno şirkəti üçün. Bu qədər sadə. PDF-də sənə 5 güclü CV promptu və real nümunələr verəcəm. Sadəcə şərhə CV yazman kifayətdir. Paylaş ki, digərləri də saatlarla vaxt itirməsin. Gələcək bizimlə.